Ölüm sevinmesin koy. Ömrünü vermir bada. El kadrini canından daha aziz bilenler. Şirin bir hatire taş yaşayırlar dünyada. Severek yaşayanlar, sevilerek ölenler. Severek dünyaya gelip, şerefle, ləyaqətlə ömür yaşayıp, sevilərək dünyasını dəyişənlər nə bəxtiyardı ay hacı. Müdrik gəncliyindən bu günə qədər ağrılı acılı, çeşməkeşli, amma ləyaqətli, ibadətli, ziyarətli bir ömür yaşadın. Sonluqda müqəddəs hacı adını Məkkədə, Allah evində ilahi sənə qismət elədi. Hər kəsin yaddaşında, qəlbində yaxşı insan kimi əbədiləşən Hacı Həsən. Allah sənə rəhmət eləsin. Ruhuna yana-yana ithaf elədiyim bu qəmli duyğular sənə, ailənə, ətrafına mənim sonsuz sevgimin təzahürüdür. Ölüm haqdır, belə yox. Rəhmət sənə Hacı Həsən. Gördü səni bizlərə çox. Rəhmət sənə Hacı Həsən. Ömür yolun göz önündə, dərə, təpə, düz önündə, sən güc tapdın öz özündə, rəhmət sənə Hacı Həsən. Oğul ikən ata oldun, o bacına ana oldun. Sən qol oldun, qanad oldun, rəhmət sənə Hacı Həsən. Təmiz gəldin, təmiz getdin. Adın qədər əziz getdin. Ürəklərdə bir iz getdin. Rəhmət sənə Hacı Həsən. Mirzə deyər, rəhmət sənə. Qismət olsun cənnət sənə. Heyf, heyf əvət sənə. Ay ölümsüz olan insan, ürəklərdə qalan insan. Allah sənə qəni-qəni rəhmət eləsin Hacı. Biz də kəndimiz adından Fazil Mirzəyə təşəkkür edirik. Həqiqətən də Hacı Həsən qardaşımızın adına layiq olan şeirə görə təşəkkür edirik. Həqiqətən insan Hacı adına layiq bir insan idi. Allah rəhmət eləsin, haqq dünyasında qoşub, ruhu şad olsun, məkanı cənnət olsun. Hacı tək evdən yox, eldən gedən bir insan oldu. Kəndimizdə olan zaman bütün tədbirlərimizdə yaxından iştirak edirdi. Allah rəhmət eləsin bir daha.